bir ara indi də xariciyən ötürülən pullarla və xariciyən həm də içərədən sorosda başdalmağın Azərbaycanın qəhrəman saydığı övladları təhqir elirdilər. Ki onlar qəhrəman deyil. Yəni Bağdadkide də, dəşiminə də, şahis məhəldə, qaçağın evini də, Xəzəri də, Köroğlu da hamısının gözdən salmaq amaniəsi vardı. Çünki və belə səbəbdən Azərbaycan qəhrəmanı olmayıbdı o qədər göz, öz, öz də siyasətçilərimiz də vardısin də şey. Onları yerdən salmağa çalışdılar. İndi ha ilə mən kimi bir ki adam cavab versə də xeyri yoxdur. İndi desəm biraz öləcib, amma inanmıram. Yenə də başlayacağam. Amma dediyiniz o qəhrəmanlar var-cı. Məsələn, qəhrəmanım bir burdadır, Dağışın, ya budur, otur, qandrolu. Görüm onların arxasında gedən varmı? Yox, əslində onlar ona layiqdılar, cəmat gəlsin yorusun, qucaqlasın, öpsün, avtoqraf alsın. Bildinmi? Həm siz demiş, o bir oğlan gəlmişdi. Bloqer cəmiata telefon verdi, nə verdi. Onu mən baxdım televizorda, dedəsən bulvar Park bulvar dedi, nə də cəmiatı doladı. Bu nə də? Bu nə? Bu nə, sən kimsən? Və nədsən? Və bu pulu hardan almışsən və paylayırsan cəmiata? Aqıbən günah ora gedən Yox, telefon paylaşan bloqerdədi, yoxsa telefonu almaq üçün bloq edirsən basaba basa salan cəmaat. Basaba basa salan cəmaatdadır. İndi gərək maarifçilik yoxdur falan. Qardaş, gəlməsən olsun da. Amma o təbii ki bloqerdə də var. O pula hardan qazanıb və o telefonları gətirib paylayır. Ona deməli kimsə maya qoyur. Gəd Azərbaycan da çəksinlər bütün dünya paylaşsınlar. Necə şey edirlər? Bir telefon üstündə bir-birin qırdılar. Vallahi ne görmemiş zamanı. Bildiniz mi? Bu da bu da var. Bu yerde de günah var onu öğleden de